Salam. Binəqədi qəsəbəsində 3 otaqlı tam təmirli həyət evini təqdim edirik. Bura maşın saxlamaq üçün qarajıdır. Artı qarajlı evdir. Giriş də burdandır. Daxil olduq evə. Bura həyətidir. Burada padvalıdır. Bura qarajda maşın saxlamaq üçün. Evin arxasında bir dənə də həyəti var. Bu pəncərə görürsünüz evin bitişi. Buradan elə bir şey, bura həyətdir. Bu evin həyətidir, hasar çəkiləcək. Ev kürsülü evdir gördüyünüz kimi. Yuxarısı da betondan kəmərlidir. Kəməri var. Tam təmirli evdir, daxil olduq evə. Bura koridorudur. Bura zalıdır. Pəncərəsi öz həyətinə baxır. Kombi radiatoru var, işlək vəziyyətdədir. Bura mətbəxidir, bir dənə geniş mətbəxi var. Bura hamam tualetidir. Bura yataq otaqdır. Həyəti buradan da təqdim edeyim. Elə ki, buradan ora kimi bu evin həyətidir. Burada digər yataq otağıdır. Tam təmirli evdir, münasib qiymətə satılır. Ətraflı məlumat üçün səhifəmizdə qeyd elədiyimiz nömrə ilə əlaqə saxlayın.